Qorxum belə bir qurumdur ki, qaçqınların hüquqlarını müdafiə edən bir komitədir. Əgər bugünkü gün qaçqınların şəraitinə heç kim maraqlanmırsa, onların hansısa bir tələbatı həyata keçmirsə, bizi onda qaçqın komitəsini ləğv eləsinlər də o qurumu. O qurumu ləğv eləsin. Əli Həsənovun nəvəsi, oğlu işləyir, bütün günü polisdə işləyən adam xaricə gedəməz. Bütün günü oğlu xaricdə. Nəvəsi bütün günü avtoş özü də nəticəni gördünüz axırda. Onların nəyi çatmır ki? Nəyi çatmır onların? O deyir, məşhur elmi salva, deyir, hər alsan, deyir, hələ evlənməmişəm. Arvat haral kişi olar. Bir məmurun ki, həyat yoldaşı erməni olar. O evdəki arvadın sözünü işləyəcək, yoxsa 1 milyon qaçqının sözünü işləyəcək? Qaçqınların tək problemi dondurulmuş maaşlar deyil. İşsizlik, şəraitsizlik, pulla satılan evlər və s. Müşriklə tişilən evlər, pul aldılar, verdilər cəmaata. Qiymətləri necə də satırlar, bilmirsiniz? Valla, yalan deyərim, onu elə belə ucuz satmazlar. Azərbaycanda al-verdi ancaq. Buranı qıraq qurumlarına ötər sahələr. Gətir göstərirlər, qaytarıb aparırlar. Gətir göstərirlər, xaricdən gələnlərə ki, bizim qaçqınlarımızı, öz problemlərini həll edirlər ki, dünya birliyinə pul ayrılsın. Qaçqınlar maraqlandırmır onları. İş verənmirsə, bana ev versin, bir elə neft axır. Dünya bir elə pul axıdır. Bizə də versin, ev versin ki, də yaşayaq. Bir adam kimi biz də yaşayaq. 25 ildir bu cəmat 3 kürsündə yaşayır, zirin zibilin içində.